Şəhid Rüfət Mayilovun il dönümü qeyd olundu. 30 sentyabr 2020-ci il tarixində torpaqlarımızın mütövliyü uğrunda gedən döyüşlərdə qəhrəmancasına şəhid olan Kürdəmiş kənd sakini İkinci Qarabağ müharibəsində şəhidlik zirvəsinə yüksələn Rüfət Bəhramoğlu Mayilovun il dönümü məzarə önündə qeyd olundu. Tədbirdə rayon icra hakimiyyətinin başçısı, 40 mühafizə orqanlarının rəhbərləri, şəhidin ailə üzvləri, dindarlar Ağsaqqallar və kənd sakinləri iştirak ediblər. Şəhidin əziz xatirəsi ehtiramla yad olunub, məzarının üzərinə gül dəstələri düzülüb. Rayon icra hakimətinin başçısı çıxış edərək qeyd etdi ki, Azərbaycan Respublikasının prezidenti, müzəffər ali başkomandan cənab İlham Əliyevin rəhbərliyi altında rəşadatlı Azərbaycan ordusu 44 günlük vətən müharibəsində 30-la yaxın həsrət qaldığımız torpaqlarımızı işğaldan azad etdi. Hər bir Azərbaycan vətəndaşı cənab prezident İlham Əliyevin Qarabağ Azərbaycandır ifadəsi altında səfərbar olmağı bacardı və 30-la yaxın bir müddətdə işğal altında olan torpaqlarımızı azad etməklə yurd vətən sevgisinin hər şeydən üstün olduğunu bir daha sübut etdi. Həmçinin tədbirdə şəhid Rəfət Maylovun keçdiyi döyüş yolundan, qəhrəmanlığından danışıldı. Şəhidin ailə üzvlərinə göstərilən diqqət və qayğıya görə